Cəlilabadda məktəbdə şagirdlər arasında mübahisə qanla bitib. 16 yaşlı yeniyetmə öz sinif yoldaşını qətlə yetirib. Tərəflər arasında baş verən hadisəyə səbəb nə olub? Daha ətraflı bölgə müxbirimiz Yaqub Mehdioğlunun sujetindən biləcəyik. Qətl hadisəsi Cəlilabadın Xəlilabad kəndində qeydə alınıb. Məlumata görə şagirdlər arasında mübahisə məktəbin sinif otağında baş verib. Rayonun Güneyli kənd sakini 11-ci sinif şagirdi olan yeniyetmənin sinif yoldaşı ilə arasında mübahisə düşüb. Nəticədə tərəflərdən biri bıçağı ələ atıb və sinif yoldaşının ürək nahiyəsinə zərbə endirib. Yaralı Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, həkimlər onun həyatını xilas edə bilməyib. Xəstəyə baxıldı və təcili cərrahi əməliyyata verildi. Torakotomiya olunduqdan sonra xəstənin ürəyin sağ mədəciyinin kəsilmiş, dişilmiş yarası ürəyin tamponadası aşkarlandı. Ürək yarası tikildi və sonradan aparılan bütün səylərə, reanimasyon tədbirlərə baxmayaraq xəstədə 13.10-da ölüm halı qeydə alındı. Kənd sakinlərinin sözlərinə görə yeniyetmələr arasında mübahisə birinin digərinin ünvanına xoşagəlməz ifadələr işlətməsinə görə olub. Bundan bir neçə gün sonra hadisəni törədən yeniyetmə evdən mətbəx bıçağı götürərək məktəbə gedib. O birinci dərsdən sonra sinif yoldaşını məktəbin digər sinifinə çağırıb və mübahisə orada davam edib. İkisi də yaxşı uşaq olub. Tərbiyəli, qanacaqlı, oxuyan uşaqlar olub ikisi də. Savadlı uşaqlar olub. Bizim kənddə 4 illik idi, 4 il qurtarıb oraya gediblər. Artıq hadisəni törətməkdə şübhəli bilinən şəxs polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Yaqub Mehdioğlu, Fidan Səfər, Spayız Xəbər, Cəlilabad.